Hər vaxtınız xeyir. Bugünkü mövzumuz Word-ün View menüsüdür. View Word-ün həm sonuncu menüsüdür, elə bizim də Word-lə sonuncu dərsimizdir. Ümid edirəm ki, bu 8-ci dərsə daxil olmaqla bura qədər olan videolar sizə Microsoft Word Document proqramını tam öyrənməyə kömək olmuşdur. Yenə də nəsə sualınız olarsa, YouTube-da videoların altına koment bölməsinə və yaxud da ən yaxşısı Instagram-da direktimizə yazaraq ətraflı məlumat ala bilərsiniz. Həm Instagram səhifəmizi, həm YouTube-umuzu izləməyi, abunə olmağı, like etməyi unutmuruq. Bir də bunu qeyd edim, bunu sizdən xahiş edirəm. Ətrafınızda da YouTube kanalımıza abunə olmayan varsa, onların da abunə olmağını istəyə bilərsiniz. Çünki nə qədər abunə sayı artsa, bir o qədər də videolar həm sürətli tez-tez, həm də bütün proqramların, istənilən nümunələrin, verilən sualların ətraflı izahları olacaq. Onsuz da kanalın məqsədi də budur ki, heç bir fərdi müəllim yanına kursa getmədən, yadınızdan çıxan bir iki məqamı heç kimdən soruşmadan, əlinizdə sadəcə telefonla 2-3 dəqiqə videolara baxmaqla istədiyinizi həmin an həm öyrənə, həm yadınıza sala, həm də artıq video baxa-baxa da edə biləsiniz. Keçək View menüsuna. View menüsünün birinci bölməsi elə öz adı ilə bağlı Views bölməsidir, yəni görünüş rejimləri. Ümumiyyətlə, bunu da qeyd edim. View menüsü sırf pəncərənin görünüşü ilə bağlı bir menüdür. Yəni, görünüşün fərqli növlərini biz öyrənəcəyik, keçəcəyik. Birinci bölməsində ilk 3 əmri, hansı ki biz artıq keçmişik, bilirik, ilk dərsdən. Yəni, Word-ün pəncərə ilə tanışlıq dərsində aşağıda sağda, sağ küncdə yerləşən 3 dənə görünüş rejimi var idi. Üzərinə gələndə də adı görsənir, Read Mode, yəni kitab oxunuşu, kitab görünüşü, ki, səhifələri kitab kimi çevirib oxumaq. İkinci, Print Layout, bizim standart istifadə etdiyimiz görünüşdür. Üçüncü isə Web Layout, yəni internet səhifəsi görünüşü. Və baxın, buradakı bütün adlar eyni qaydada buradadır. Yenə də Read Mode, kitab görünüşü, yenə də Print Layout, bizim standart istifadə etdiyimiz, yenə də Web Layout, internet səhifəsi görünüşü. Yəni, bunu ilk dərslərə baxmışsınızsa, artıq bilmiş olacaqsınız. Yenə də təkrar olaraq dedim ki, yadınıza salaq. Yəni, görürsünüz. Çünki mən bunu elə ilk dərslərdən də demişdim ki, Word-ün müəyyən əmrləri müəyyən yerlərdə təkrarlanıb. Yəni, haradan sizə rahatdırsa, oradan istifadə edəsiniz. İkinci bölmə show bölməsidir. Bu da görünüşlə bağlıdır. Hansı ki, hal-hazırda məndə xətkeş görmürsünüz. Əvvəlki versiyalarda, ümumiyyətlə belə deyək də, əvvəllər biz xətkeşlərdən çox istifadə edirdik. Amma son zamanlar elə içi mən daxil, artıq xətkeşlərdən bir o qədər də istifadə etmirik. Amma yenə də sual verən olur ki, təzə versiyalarda xətkeş yoxdur. Çünki əvvəlki versiyalarda standart həmişə ekranda olurdu. Amma artıq bəzən standart ekranda olmur. İstəyə görə onu əlavə edib və çıxarda bilirik. Bunu necə edirik? View menüsünün show bölməsinin ilk 3 əmrinin birincisi rule, xətkeş. Xətkeş istədiyiniz kimi əlavə edirsiniz və istəmirsinizsə deaktiv edirsiniz. Yenə də haradan aktiv, oradan deaktiv məsələsidir. Gördüyünüz kimi bu xanaları əgər işarələyirəmsə, həmin əmr aktiv olunur və görünür. İşarədən çıxardıramsa, artıq deaktiv olunur. İkinci əmr grid lines. Buna riyaziyyat vərəqi də deyə bilərsiniz, bir çərçivəyə cədvələ almada deyə bilərsiniz. Yəni, görünüş rejimində bundan istifadə edə bilərsiniz. Sual yaranır ki, bunu nədə istifadə edə? Dediyim kimi, o qədər sahələr, o qədər işlər var ki, sizin ağlınıza gəlməyən nümunələr o qədərdir ki, yəni bunu da öz işində daimi istifadə edən insanlar var. Sual da yaranır ki, bəs bu çapda görünürmü? Xeyr, show bölməsinin əmrləri çapda görünür. O sadəcə müvəqqəti vaxt ərzində bizə kömək olur. Bu da belə. Yenə də deaktiv edirəmsə, görünür. Və navigation pane var. Bu da nədir? Ctrl F. Bunu da artıq home menüsunda öyrənmişdik. Ctrl F, Ctrl H və yaxud da editing bölməsindən. Çıxartmaq üçün ya deaktiv edirsiniz, ya da kənarda X-i vurursunuz. Bəti bölməmiz zoom bölməsidir. Zoom bölməsi yenə də sağ aşağı küncdə burada faiz göstəricisi var idi, hansı ki yaxınlaşdırırdıq, uzaqlaşdırırdıq, onu göstərir. Eyni qaydada burada da faiz göstəricisi var, yaxınlaşdırıb, uzaqlaşdıra bilərsiniz. Bu standart 100%-i qoyur, siz zövqə görə dəyişə bilərsiniz. Və kənarda olan 3 hissə nədir? Bəzən bəzi səhifələri yan-yana qoyub baxmaq istəyirik, yəni uzaqdan rejimdə bir sözlə.
Əvvəlcə mən ortaya bir səhifə atacağam. Yəqin ki, yadınızdadır. Blank page, page break. Elə biraz da keçmişlərdən təkrarlayaq. Yəni, ortaya, əvvələ, axıra səhifələr atmaq. Bunu da unutmuşsunuzsa, mütləq insert menüsünün videolarına baxın. Və mən səhifələrimə yan-yana baxmaq istəyirəm. Burada ilk 3 əmrin birincisi one page, yəni bir səhifə görünüşü. Standart uzaqdan bir səhifəni mənə göstər. İkinci, multiple, yəni səhifələri yan-yana mənə göstər, gördünüz. Bir belə deyək, pəncərədə 3 səhifəni yan-yana qoyur və qalanlarını da digər yenə burada yerləşdirəcək. Məsəl üçün, burada 4 yox, 6 olsaydı, 3-3 aşağı sırayla davam edəcəkdi. Və page viz var ki, kursorun aktiv olduğu səhifəni görürsünüz, 157%-ə qədər yaxınlaşdırır. Yəni, one page bir səhifənin uzaqdan görünüşü 50%. Multiple, yan-yana görünüşlər, o da 50%-dir. Page viz isə daha çox yaxınlaşdırır, 157%. Amma standart 100% bizim həmişə standartımızda 90, 100, 110. Digər bölməmiz Windows bölməsidir. Windows bölməsinin ilk 3 əmri aktivdir, amma digər 3 əmri deaktivdir. İndi bunlar da aktiv olunacaq. Çünki biz hal-hazırda bunların aktiv olunması üçün əmrləri icra etməliyik. Yəni, yeni bir Word-də aşağıda açıq olan Word-lər olmalıdır. Gedə başlayıq birinci əmrdən, daha sonra bunlara gələcəyik. Birinci əmr New Window əmridir. New Window əmri nədir? Baxın, yeni bir Word yarandı, yeni bir belə deyək də pəncərə yarandı. Amma necə yarandı? Deyəcəksiniz ki, biz bunu Ctrl N-lə də eləyirdik, bunu aşağıda saxlayırdıq, mouse-la da yaradırdıq, fayl menüsünün New əmri ilə də yaradırdıq. Okey. Amma sizin Ctrl N-lə yaratdığınız sənəd Document 1, yəni tamamilə sıfırlanır, o adla yaranır. Amma mən bunu çıxıram, bunu da çıxıram. Amma View menüsünün Window bölməsindən New Window-la yaratdığınız sizin hansı ki bu Word-ünüzün, baxın, həmin adın ikincisi yaranır. Görürsünüz və təkrarlanır. Yəni bu bilirsiniz nə deməkdir? Artıq sənəddən çıxmadan həmin Word-ü başqa adla saxlamaq. Yəni siz bunu saxlayırsınız aşağıda. Bunun bir kopyasını yaratmalıyam ki, indi onun üstündə əsasını korlamaq istəmirəm. Şablon, yəni kopya variantında onun üzərində dəyişiklik eləyim. Hazır sənəddən çıxmadan həmin sənədin bir kopyasını anında yaradıb açmaq. New Window. Yəni, Ctrl-N tamamilə yeni sənəd yaratdı. Amma New Window açıq olan sənədin bir kopyasını eyni adın ikinci variantı ilə yaratdı və açdı ekrandakı dəyişiklikləri buyurun edin. İkinci əmr. Mən bu səhifəni, ümumiyyətlə, indi bu boş səhifəni silmək istəyirəm ki, sizə digər əmri daha rahat göstərə bilim. Digər əmr Arrange All əmridir. Arrange All nə deməkdir? Arrange All əmri səhifələri, yəni iki Word-ü alt-alta qoyur. Bunu necə edir? Mütləq şəkildə əvvəlcə aşağıda bir yox, sizi birdən artıq Word-lər gözləməlidir. Hətta indi iki Word. Bu bilirsiniz nədir? Artıq biz nəyi öyrənirik? Ekranda, əgər iki Word-üm açıqdırsa, elə New Window yaradıram bir də. Baxın, Arrange All seçmişdim deyə artıq iki Word-ü alt-alta mənə göstərir. Əslində, belə baxanda başqa Word-lərdir. Və hərəsin öz menüları, öz siləri var. Bu bilirsiniz nədir? Əgər hansısa Word-lə hansısa Word-ü tutuşdurursunuzsa, səhifə düzə baxırsınızsa, bir-biri ilə yoxlayırsınızsa, ay bundan, bunu aşağıda gözlədim, gedim buna girim, bunu gözlədim, gedim ona girim. Belə deyil. Bu bilirsiniz nədir? Eyni anda, ekranda, 2 və daha artıq Word-ü yan-yana qoyub, onun üzərində iş aparmaq və bir-biri ilə yoxlamaq. Arrange All 2 sənədin, 2 və ya daha çox sənəddə ola bilər, alt-alta ekranda qoyuluşudur. View Side by Side isə yan-yana qoyuluşudur. Baxın, yan-yana da istifadə edə bilərsiniz. Dediyim kimi, hərəsinin öz əmrləri var. Əgər burada hər hansı bir sözü qırmızlamaq istəyirsə, gəlib buradan qırmızlamırsınız. Çünki bu baxın, ortadan xətt ayrılıb, bu Word-ə aiddir. Bunun öz əmri var, burada qırmızlayırsınız. Və fikir verin, biz bu sənədi, indi mən bunu böyüdüm ki, sizə göstərim. View menüsünün New Window əmri ilə yaratmışdıq deyə, orada nə dəyişiklik elədiksə, bu birində də oldu. Ona görə də belə bir şeyin ümumiyyətlə olmamağını istəyirsinizsə, Ctrl N-lə də yaradıb, yazını kopyalayıb ata bilərsiniz. Amma eyni şeylərin olmasını istəyirsinizsə, bu formada da edə bilərsiniz. Və sual verilir ki, necə deaktiv edək? Sadəcə bir sənətdən çıxırsınız və salam. Və bir neçə Word-ü də yan-yana yerləşdirə bilərsiniz. Mən də burada 3 dənə Word yaratdım.
yazdım ki, baxın, yəni səhifədə, ekranda üçünü belə eyni anda görə bilərsiniz. Üçünü, dördünü, beşini. Yenə də view menüsünün indi burada məsələ nədir? Arrange all edəndə üçü də alt-alta görünür. Amma mən arrange all yox, nə istəyirəm? Və yaxud da hansınsa böyüdəndə də görürsünüz. Əvvəlki vəziyyətinə geri qayıdır. Mən arrange all yox, view side by side eləmək istəyirəm. Amma indi burada məsələ nədir? Siz seçməlisiniz ki, hansı sənədlə hansı sənədi yan-yana qoyursunuz. Baxın, view side by side seçirəm. Məndən soruşur, dokument 3-ü yoxsa informatikanı yan-yana qoyum. Yəni, hansı sənədləri yan-yana qoymaq istəyirsinizsə, onları belə özünüz seçirsiniz. O avtomatik versə də dəyişiklik edə bilirsiniz. Gördüyünüz kimi, bu da bizim sonuncu bölməmiz, sonuncu əmrimiz və sonuncu dərsimiz view menüsü. Kanalımızı izlədiyiniz, dəstək olduğunuz üçün təşəkkürlər. Növbəti proqramlarda, videolarda, izahlarda görüşənədək.